Bölgələrdə, əsasən də dağlıq kəndlərdə turizmin inkişafı və orada yaşayan əhalinin rifahını daha da yaxşılaşdırılmasına istiqamətlənən yeni layihəyə start verilib. Dövlət Turizm Agentliyi və Dövlət Məşğulluq Agentliyinin birgə əməkdaşlığı ilə ərsəyə gələn layihə Turistik Kənd adlanır. Dövlət Turizm Agentliyinin şöbə müdiri Elgün Cavadovun sözlərinə görə, sözgedən layihənin hazırlıq mərhələsində agentliyin əməkdaşları tərəfindən müxtəlif turizm yönlü kəndlər müəyyən edilərək həmin ərazilərə səfərlər edilib. Bu kəndlərin sayı əlbəttə ki, bugün çoxdur ölkəmizdə və kifayət qədər bununla bağlı resurs analizi aparılıb, yerli əhali ilə görüşlər keçirilib və daha sonra bunun üzərindən bir konsepsiya hazırlanmışdır, turistik kənd konsepsiyası hazırlanmışdır. Bu konsepsiyanın əsas mahiyyəti ondan ibarətdir ki, turizm resursları olan, eyni zamanda əhalinin məşğulluq üçün turizmə maraq göstərdiyi və eyni zamanda turistlərin tanıdığı kəndlərdə müəyyən infrastruktur işləri görülməli və bu kəndlərdə əhalinin məşğulluğunu artırması üçün təlimlər keçirilməli və bu konsepsiya müxtəlif dövlət qurumlarına birgə işləməyi özündə ehtiva edir. Yəni, həmin turistik kəndlərdə yaşayan sakinlər öz evlərini gələn turistlərə kirayə verə biləcəklər. Bu baxımdan məşəl şəraitinin lazımi səviyyədə olması üçün ev sahiblərinə dəstək göstəriləcək. Nəticədə həmin kəndlərdə yaşayan işsiz vətəndaşların özünə məşğulluğu da təmin olunacaq. Özünə məşğulluq dedikdə qeyd etmək istərdim ki, həmin layihə çərçivəsində vətəndaşlar özünə məşğulluq proqramı çərçivəsində aqroturizm zərfi daxilində olan müxtəlif avadanlıqlarla təmin olunacaqdır. Proqram çərçivəsində vətəndaşlar müraciətləri əsasında qiymətləndirmə aparılacaq, onların ailə məişət şəraitlərinə monitorinqlər keçiriləcək. Monitorinq nəticəsi uğurla nəticələnən vətəndaşların biznes təlimlərinə cəlb olunacaqlar. Biznes təlimlərini uğurla yekunlaşdıran vətəndaşlarımız isə müvafiq avadanlıqlarla təmin olunacaqlar. Qeyd edək ki, ilkin olaraq layihə turizm potensialı Qusar rayonu Ləzəkəndi, Qax rayonu İlisu və Sarıbaş kəndlərində icra olunacaq.